Belə xatırlayıram ki, zikrinə əlaqəli necə idi? Biz zikr edəndə dünyəvi fikirlərsən, vaxt iş görürsən hmm. onda. Bu eyni ilə, Aydın. eyni ilə, yox, zikr zikr olaraq yerindədir. Eyni ilə digər ibadətlər kimidir. Yəni namazda necə ki xoşdur, görsən oruz ibadəti çünki də gəlib ki, kim Ramazan orusunu imanla, ehtisabla tutarsa, yəni savabını Allahdan umaraq. Məcər hər oruz tutan eyni haldadır. Eyni şövqdədir, yox. Adam var, məsələn, namaz ə, oruz tutur. Bütün əzalarıyla. O hədisdə gələn iman, ihtisab yerindədir. Sababını, əzrini umaraq. Oruzlu ola ola hər fürsəti güdür. Adam da var, oruzlu olarkən bir dənə saatı güdür. Patayın vaxt gəlib çatacaq. Təbii ki, buna bu eynidir. Ğufirəllahu ma taqaddəm o keçmiş günahlarının bağışlanması vədi orusdana deyil. Orucu imanla savabını Allahdan ummaq qəsti ilə tutanad. Hədisdə qeyd gəlib baxırsınız. İndi bu digər ibadətlərə də aiddir. Görsə həcc ibadəti üçün də gəlib. Gəlibmi ki, kim həcc eləsə bütün günahları bağışa? Yox. Kim həcc eləsə və orada heç bir fasikliyi etməsə, söyüş söyməsə, cahillik etməsə, görsən şərtləri. Yəni haqqını versə o cümlədən də namaz ibadəti. Məsələn şeytanın ona nisbətdə ən xeyirli oğurluğu, yəni qəniməti deyək, namazdan oğurladığıdır. Güdür? Namazda sən istədiyin hər şey verirsənə. Tək isən onun istədiyini verəsən ona. Belə baxanda şeytan namazın qədrini qılmandan yaxşı bilir. Namazın qadrını qılandan yaxşı bilir. Dünyanı nə istəyir, verir ona. Məsələn elə şey olur ki, adam bir ayda ona axtarır. Namaza qəbul. Bir ayda onu axtarır. <laughs> və o axtardığı şey əslində o müsəlman üçün dünyası baxımından çox önəmli bir şeydir. Bir vəsiyyət ola bilər, malla, mülklə əlaqəli, bəlkə də neçə milyon ona bağlıdır, itirib. Və bir gün belə gəldi ki, qəşən dəstəmaz alıb Nomazı qurdu, indi ola bəsinc 1-2 dərs dinleyib, qəlbi riqqətə gəlib. Hə? Allahu akbar kirdi. Şeytan o həmin o içirdiyi kağızı, o milyonları gətirib qoyur qabağına. Verirəm sənə, dünyanın düzəlsin amma o ömründə bəlkə də ilk nəfə idi qılırdın onaması üçün. Ver o mənə. Ona görə hədisi gəlir. Bu, bu hədisi gəlir. Şeytan oğurluğu Yəni şeytan namazın qadrını fikr ver. Ondan bu mənaoda yaxşı bilir. Ona bir hədisdə gəlir ki, hər namaz qılan namazından pay eyni deyil. Yox. Eləsi var 50%, eləsi var 10%, eləsi var 90%. O nə ilə ölçülür? Namazda olduğunun, fərqində olduğun sənindir. Əksi sənin deyil, onunundur. Ona görə adam namaz qılıb bir səftdə 10 nəfər birinin namazdan payı 90%dir birinin 50%, birinin 10%, birinin ola bəsən 1%. Namazdan bir dənə şey xatırlanır. Nə? Təklir. Təklir nə? Birdə salamlar. Haqqına girməyək də. Birdə salamlar. Heç bir əzri yoxdur. Sadəcə olaraq boynunda olan yükə ödüyüb. Belə deyirik. Çünki onun onu yük bilirəm ona görə deyirik şödüyüb. Amma hədisdə gəlir ki, gözümün nuru. Üzüm. Və bu həmçinin zikrə də aiddir. Hər şey yoxdur. Yəni zikr edəndə də hər dəfə insan yəni zikr edərkən eyni halda olmur. Məsələn olur ki, zikr edirsən, bu namaz zikirləri ola bilər, səhər axşam zikirləri ola bilər və s. Hər bir halda insan yəni zəifdir, qəlb dəyişkəndir, amma bu ona rəvas verməli deyil də ki, sən belədir, elə buna darahatla şükür. Əksinə, dünyəvi məsələlərdə görsən, necə həssaslıq. Bəzən elə şeylərdə həssaslıq göstərir. Məsələn, görsən telefonlar. Bu altdan da qoruyur, üstdən də. Telefonun üstünə də plonka çəkirlər, altına da. Yəni hər tərəfli qoruyur. Niyə? 500 manat pul ver bir, baxı. Birdən zərər dəyər. Amma qıldığı namaza zərər dəyəcəyi, dəyməyəcəyi. Nəinki alt da açıqdır, üstü açıqdır sağda açıqdır. Elə. Yəni, din məsələri, din yəni tə biz tə özümüz bilsəydik, bilməsəydik, bu şeylərdə, ona görə ayədə Allah عز و جل də bayaqları uşağı durğusmaq misalıdır ya. Bəzən elirik fərqinə var. Idi. Və şeytan elə təlqin edir ki, anasan, uşağa rəhmlə. Anəcə rəhmlə. 10 dəqiqədən sonra məktəbə durğusazsan. Heç onda rəhimiyə də düşmür. Yəni şeytan onda gəlmir. Şeytan bu bizində gəlir. Ana rəhmətini Validən şəfqətini dırnağarsa orada xatırladır sənə. Hətta namaza durğusmayasan. Və bu belədir. Ona görə Allah azza və kərlə buyurur ki, Quranda möminlərə xatırla, çünki xatırlatmaq möminlərə fayda verir. Ona görə müsəlman müsəlman gücüsüdür. Onda özünü görüb əyiblərini həm özünü düzəldir, həm ona nəsihət eləyir. Ona görə daima bu cür nəsihətlərə hamımızın ehtiyacımız var. Həmçinin Qur'an oxumaq, həm ərəbcə, həm tərcümə, dəstləri dinləmək, cemaatla olmaq və ən əsas şey də dua. Dua. Daim Allahdan istəmək, sabitlik. Dua bütün xeyirlərin əsasıdır. Hədisdə gəlir ki, əd-dua huvel ibadat, ibadətin özüdür. Dua elə bil ki, bəndə ilə xaliq arasında olan ünsiyyəti göstərən ən əsas amildir. Hətta Furqan surəsinin axırıncı ayəsində Allah zəvəcə elə nə buyurur? Əgər sizin duanız olmasa, Rəbbiniz sizə nə deyib dəyər versin? Subhanallah. Demə yəni, elə bil ki, Allah qatında qulun dəyəri nə ilə ölçülür? Dua ilə. Məsələn, insan necədir? Bir kimsə kimdən istiyəndə o bezir. Xalika nisbətində tam əksidir. Hədisdə gəlir ki, "Məlləm yəsəllə yağdəbəli." Allah ondan istəmeyənə qəzəb edir. İnsana nisbətən tam əksidir. Bir dəfə, beş dəfə, 10 dəfə istə. Hətta bəzən olur ki, insan o ürəkdən dua edir. Nə isə istəyir. Allah azza və kəlla onu o qulunda daha çox görsün deyə stdiyini gecikdirir. Daha çox yalvarsın. Ona görə hədisdə gəlir ki, o tələskən adamın duası, duada tələsmək. Bu dua nələvlərindən deyil. O da necə gəlir hədisdə? Dua eləyir, eləyir, deyir dua elədim, elədim, qəbul olunmadı. Bu duada tələsəndir. Aydındır, belə. Dar qal.